Orta əsr Ağsu şəhəri 18-ci əsrdə əhalisinin sayına və ərazisinə görə Azərbaycanın ən böyük şəhəri idi. 1735-ci ilin mayında Nadir Şah tərəfindən Ağsu kəndi yaxınlığında tikdirilən qala uzun müddət bu bölgədə ən əhəmiyyətli iqamətgah olub. Ağsu qalası Nadir Şaha qarşı Şirvan zadəganlarının üsyanlarının da mərkəzi hesab edilir. Müxtəlif vaxtlarda Şəkili Hacı Çələbi xan və Məhəmməd Həsən xan, Qubalı Hüseyn Əli xan, Fətəli xan və Şeyx Əli xan, Ağa Məhəmməd Şahın sərdarları Mustafa xan Dəvəli və Əli Qulu xan, Rus sərkərdəsi Qraf Valerian Zubov, Naib Üssəltənə Abbas Mirzə bu qalaya hücum edib, mühasirədə saxlayıb, bəziləri hətta ələ də keçirib. 18-ci əsrin məşhur səyyahları bu qala haqqında məlumat veriblər. Ərazidə ilk arkeoloji kəşfiyyat işləri 1983-cü ildə Ağsu İsmayıllı ekspedisiyası tərəfindən aparılıb. Nadir Şah Əfşar tərəfindən əsası qoyulan orta əsr Ağsu şəhəri 80 il Şirvan vilayəti və xanlığının mərkəzi olmuşdur. Qoruq ərazisində 12 tarixi abidə qeydiyyətə alınıb ki, bunların hamısı ölkə əhəmiyyətlidir. Biri memarlı, 11-i isə arxeoloji abidədir. Burada Buzxana, Cümə Məscidi, Sənətkarlıq Məhəlləsi, eləcə də Şeyx Dursun Türbəsi və Şıx Məzid Xanəgahı mühüm əhəmiyyətə malikdir. 4-cü qazıntı sahəsində qala divarı ilə hamam arasındakı hissədə də yağış sularının təsiri nəticəsində uçqun əmələ gəlmişdir və onun da aradan qaldırılmasına ehtiyac var. Qazıntılar zamanı aşkarlanan daş döşənmiş küçə və yollar, su və kanalizasiya xətləri, sənətkarlıq emalatxanaları və s. öz dövrü üçün müasir mütərəqqi şəhər mədəniyyətindən xəbər verir. Evlərin iç və çöl divarları, döşəməsi, damı, habelə təndir və ocaqları Şirvanda xüsusi suxurlardan alınan və şirə adlandırılan məhlulla boyanıb. Bu boyaq məhlulu evlərə gözəllik verməklə yanaşı, onları yağışdan qorunmaq funksiyasında yerinə yetirib. Gördüyümüz bu ərazi 4-cü qazıntı sahəsi adlanır. Burada daha çox yaşayış evləri göründüyü kimi, burada var qala divarı aşkarlanıb, hamam kompleksidir burada və digər tikililər. Gördüyümüz bura bir otaq olub, varlı bir ailəyə aid olduğu ehtimal edilir. Bu karnizdir, üzəri nəbat elementlərlə işlənmişdir. Bu qazıntılar zamanı məlum olmuşdur ki, bu otaq tamamən yanaraq məhv olmuşdur. Bu otaq digər otaqlardan fərqi budur ki, digər otaqların üzəri qarğılarla örtülmüşdür, bu otağın üzəri isə tağvari formada bişmiş kərpiclə örtülü olmuşdur. Bu hamam kompleksidir, göründüyü kimi ara kəsmələrlə 5 hissəyə bölünmüşdür. Bura hamamın giriş otağıdır, istirahat məqsədi ilə yəni, istifadə olunub, yəni insanlar yunduqdan sonra burada istirahat ediblər. Yeraltı hamam olduğu üçün çox da belə uçqunlar olmayıb burada, yəni qorunub saxlanılıb. Şəhər yerində ən maraqlı emalatxanalardan biri boyaqçı dükkanıdır. Buradan aşkar olunan boyaq tozları Türkiyənin Mərmər Universitetinin əməkdaşları tərəfindən öyrənilib. Bəlli olub ki, həmin boyaq maddəsi boyaq otundan əldə olunub. Araşdırmalar zamanı ərazidə maraqlı memarlıq həlli olan iri ictimai binalar, yeraltı hamam, cümə məscidi və buzxana da üzə çıxarılıb. Orta əsr Ağsu şəhərində aşkar olunan və şərti olaraq şəhərin cümə məscidi adlandırılan nisbətən iri ölçülü bina hələlik Ağsuda aşkar olunan ən möhtəşəm tikinti qalığıdır. Məscidin divarlarının bünövrə hissəsi çaydaşından, divarları isə çiğ kərpiçdən inşa edilib. Sənətkarlıq məhəlləsində İncəsənətin DTS nümunəsinə aid olan dekorativ tətbiqi sənət nümunələri aşkar olunmuşdur. Həmçinin burada miskərlik zavodu, metal işləmə emalatxanası, sümük işləmə emalatxanası, boyaqçının dükkanı və s. kimi yerlər mövcuddur. Cümə məscidində arxeoloji qazıntılar zamanı keramik qab nümunələri aşkar olunmuşdur. Demək, Cümə məscidində 56 sütun əhatə olunur, sütun atlıqları yerləşir, hal-hazırda da qalmaqdadır və demək, bu məsciddə digər tikililərdən fərqli olaraq ilk dəfə üzərində keramiklərdən istifadə olunmağa başladı. Bünövrəsi caydaşından qurulmuşdu, üzəri bişmiş kərpic, ən üst tavan hissə isə keramiklərlə əhatə olunurdu. Qeyd edək ki, 2019-cu il oktyabr ayının 22-sində Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamı ilə Orta Əsr Ağsu Şəhəri Arxeoloji Turizm Kompleksinin bazası əsasında Orta Əsr Ağsu Şəhəri Dövlət Tarix Mədəniyyət Qoruğu yaradılıb. İlham Əhmədov, Talih İbrahimov, İqrar İvazov, APA TV.